Mərhəmətli və rəhimli Allahın adı ilə. Əlif, Ləm, Mim, Ra. Bunlar kitabın ayələridir. Rəbbindən sənə nazil edilən həqiqətdir. Lakin insanların çoxu buna inanmır. Gördüyünüz göyləri dirəksiz yüksəldən, sonra da ərşə ucalan, müəyyən vaxta qədər göydə hərəkət edən günəşi və ayı əmrinə tabe edən Allahdır. O, işləri yoluna qoyur və ayələrini belə izah edir ki, bəlkə Rəbbinizlə qarşılaşacağınıza yəqinliklə inanasınız. Rəhman və Rəhim olan Allahın adı ilə hər birinizi xoş gördük, əziz tamaşaçılarımız. Bu gün din və cəmiyyət verişində Allah məhəbbəti, Allah sevgisi, Allaha inamla bağlı söhbət aparacağıq. Verişimizin qonağını mən sizə təqdim edirəm. Naxçıvan Muxtar Respublikası Qazısı yanında Şuranın sədri, ilahiyyəsi Sahib Məmmədovdur. Sahib Məmmədov, verişimizə xoş gəlmişsiniz. Bugün həqiqətən də elə bir mövzu seçdik tamaşaçılarımızı maarifləndirmək üçün. Hər bir şəxsin qəlbində Allah məhəbbəti var. Hər bir şəxsin qəlbində Allah sevgisi vardır. Ya Allah demədən biz heç addım ata bilmərik. Hər bir qəlbində Allah məhəbbəti olan, Allah sevgisi olan, Allah xofu olan hər bir şəxs əlini hansısa bir işə atırsa, ya Allah özün kömək ol deyirik. İlk sualımız isə belədir. Allaha olan xalis niyyət insanın qəlbində hansı hissləri yaradır? Allahın adı ilə başlamaq istəyirəm. Buyurun. Və bizi izləyən tamaşaçılarımızı, dəyərli tamaşaçılarımızı salamlamaq istəyirəm. Çox gözəl bir mövzuya bugün toxunulub. Həqiqətən Allaha məhəbbət, Allaha eşq və Allaha ixlas niyyət ilə Allahın adı olmaqlıq çox gözəl bir mövzudur. Mən ümumiyyətlə sözümü Əli Əleyhissalamın bir hədisi ilə başlamaq istəyirəm. Əli Əleyhissalamdan bir hədis var, buyurur ki, insanın əməlləri qiymətsizdir, məgərin ki, o əməli insan xalis niyyətlə yerinə yetirə. Baxın, ümumiyyətlə, hər bir insan təbiidir ki, yaşadığı dövr ərzində, yaşadığı həyat ərzində təbiidir ki, müxtəlif işlər görür, müxtəlif dini işlər görür, mənəvi cəhətdən ümumiyyətlə o insanın işləri olur. Amma hər bir insan düşünməlidir ki, gördüyü əməllər məcərin ki, yalnız və yalnız Allaha xatir olsa, o insanın təbiidir ki, bütün işləri qaydasında gedir və Allahın yanında böyük bir savab qazanır. Yəni, ola bilər ki, biz hər hansı bir işi görə bilərik. O baxır insanın, yəni o gördüyü işin kimin üçün əncam verdiyini, kimin üçün gördüyü o böyük bir məsələdir ki, insan təbiidir ki, birinci növbədə Allaha xatir eləməlidir. Yəni, hər bir işi biz qürbətən ilə Allah eləməliyik. Allaha xatir eləsək nə olar? Yəni, işimiz nə olar? Peyğəmbərimizdən bir hədis var, buyurur ki, ixlasın nişanələri, yəni Allaha xatir iş görməyin, ixlasın nişanələri 4 dənədir. Biri buyurur ki, budur ki, yumşaq qəlbli olar. Yəni, Allaha xatir bir iş görənin həmişə qəlbi yumşaq olar. Yəni, çox sadə bir insan olar. Yəni, qəlbi yumşaq olar, rəhimli olar. İkinci budur ki, buyurur ki, sağlam bədən üzvləri olar. Yəni, bir insan əgər Allaha xatir bir iş görürsə, Allah Taala ona bir sağlamlıq nəsib eləyir ki, heç bir bədənində, heç bir üzvündə heç bir çətinlik olmaz və bütün mərəzliyi olmaz, bütün sağlamlıq cəhəti onlarda olar. Və üçüncü budur ki, buyurur ki, yaxşı işlərə, xeyir işlərə can atar. Həmişə o insan, yəni Allaha xatir bir insan bir işi görürsə, təbiidir ki, buyurur ki, o həmişə bazarar ki, o insan yaxşı işlərə can atar. Yəni, sırf Allah niyyətinlə, yəni sırf Allaha xatir bu işi görər və pisliklərdən uzaq olar. Və belə bir insan biz baxanda görürük ki, həqiqətən xalis niyyətdə, yəni ixlasın nişanələri budur ki, bax bu 4 dənədir ki, insan hər hansı bir işi görürsə görsün, xalis niyyətlə görməlidir. Məsələn, biz ümumiyyətlə hədis və rəvayətlərimizə baxanda biz görürük ki, təbiidir ki, bir insan ola bilər ibadət eləyər, yəni Allaha ibadət eləyər. Məsələn, namaz qılar, oruç tutar və dinin zəruri işlərini ənzam verər, amma kiməsə xatir bunu eləyə bilər. Yəni ola bilər ki, şeytan bunun qəlbinə daxil olar və şeytan buna təlqin eləyər ki, sən özünü insanlara göstərkinən, yəni bunu kiməsə xatir eləcənən. Bunun nəticəsində olar, təbiidir ki, bir çox rəvayətlərimizdə var ki, əgər bir insan
Allaha xatir bir işi görməsə, yəni kiməsə xatir, yəni zahirdə olaraq, kiməsə xatir, məsələn dostuna görə, qonşusuna görə, özünü görsə də, məsələn namaz qılar və fəxr eləyir ki, mən namaz qılıram, məsələn qonşum namaz qılmır, ya filan kəs namaz qılmır, mən bir pillə ondan üstünəm. Rəvayətlərimizdə var, bu yəni mənim sözüm deyil, təbii ki, Peyğəmbərimizdən bir hədis var, buyurur ki, hər kim Allahdan başqa şəxsə, yəni başqa bir kəsə xatir iş görə, buyurur ki, Allah Teala buyurur ki, Peyğəmbərimizdən hədis var ki, buyurur ki, qiyamətin günü o insanda, o insana xitab olunar ki, get savabını kimə xatir iş görmüsən, özünü kimə göstərmisən, get savabını o versin. Təbiidir ki, o insanın özü də ehtiyaclı bir insandır. O Allahdan başqa kimdir ki, insana savab verə? Yəni baxın, bu qədər bunun önəmli bir bugünkü mövzu, bir önəmli bir mövzudur ki, həqiqətən hər bir insan bir iş görəndə Allaha xalis niyyətlə. Yəni sadəcə olaraq özünü kiməsə göstərmək niyyətin olmuyor. Yəni qürbətən ilallah. Məsələn, bir fəqirə köməklik eləyirsə, əl uzadırsa, bir insana köməklik eləyirsə, təbiidir ki, bu qəlbində, ürəyində keçə ki, mən Xudaya, sənə xatir eləyirəm, ey mənim Allahım, sənə görə bu işi görürəm. Amma çox təəssüflər olsun ki, bəzən bizim cəmiyyətimizdə elə insanlar var ki, məsələn, birinə bir yaxşılıq eləyir. Amma görürsən ki, deyirsən ki, ay filan kəs, məsələn, filan bir fəqirə yaxşılıq elə, deyir, mən ona elədim, o hörməti bilmədi. Yəni, o hörmətin qarşılığını yəni, qəbul eləyə bilmədi. Yəni, dəyərin bilmədiyinə görə, tamam, bir daha ona yaxşılıq eləməyəcəm. Bu, çox yanlış bir fikirdir. Təbiidir ki, yalnız və yalnız o savabı verən Allahdır. Yəni, hətta bir çox hədislərimizdə var ki, insan gələk bir fəqirə, bir imkansız bir insana köməklik eləyirsə, belə bir el deyimi var, el sözü var, atalar sözü var, deyərlər, sağ əl verdiyini sol əl gələk bilməyə. Yəni, insan ehtiyac yoxdur ki, kiməsə özünü reklam eləyə və ya özünü, məsələn, məğrur saya, özün qururlu saya ki, mən filan kəsə elədim, o məndən, belə deyim ki, ehtiyac sahibiydi. Mən ona elədim. Yəni, Allah bilirsə, bəs eləyir. Yəni, bir insan xalis niyyətlə, Allaha məhəbbətlə, yəni ixlasla, Allaha, belə deyək ki, o əməlləri əncam versə, təbiidir ki, bunun savabı Allah yanında qat-qat artıqdır. Əlbəttə ki, Allah olan yerdə digərlərinizə nəyisə göstərmək, nəyisə sübut etmək yersizdir. Yəni, belə bir misal da var, həmişə biz insanlar bir hadisə baş verəndə deyirik ki, biz insanlar qarşısında hesabat verməyə məcbur deyirik. Biz Allah qarşısında hesabat veririk. Allah o hesabat zamanı Tanrı bizə kömək olsun. Allaha olan sevgi və məhəbbətinizi yaratmaq olar. Çox gözəl bir sual vurguladınız. Həqiqətən, Allaha olan sevgini və məhəbbəti necə vurgulamaq olar? Təbiidir ki, bir insan, rəvayətlərimizdə var ki, əgər 40 gün, yəni mən xüsusilə vurgulamaq istəyirəm, Peyğəmbərimizdən bir hədis var, buyurur ki, hər kəs 40 gün, 40 gecə xalis niyyətlə Allaha yaxın ola, buyurur ki, yəni namaz qıla, ibadət eləyə, Allaha yaxınlıq eləyə, buyurur ki, hikmət seçmələri onun qəlbində axar, onun dilinə axar. Yəni, insanın, biz bəzən rəvayətlərimizdə var, bir insanın əgər deyir, zahirinə baxmaqla ona qiymət vermək olar. Yəni, bir insanın əgər zahiri gözəldirsə, təbiidir ki, bunun qəlbi gözəldir ki, o gözəllik vurur, bunun xaricinə çıxır. Yəni, Peyğəmbərimizdən bir hədis var, qeyd elədiyim kimi buyurur ki, hər kim Allaha xatir 40 gün, artıq yox, 40 gün bütün işlərini Allaha xatir əncam versə, yəni xalis niyyətlə Allaha bəndəlik eləyə, Allah Teala buyurur ki, mən onun əvəzini verərəm. Onun qəlbində hikmət seçmələrini açaram, o hər addın ağzını açanda, hər addımında, hər bir işində həqiqətən hikmətli bir sözlər deyər. Yəni, hikmətli bir əməllər görər, yaxşı işlər görər. Təbiidir ki, biz görürük ki, Allah Teala, bax, bu ona xatir biz gördüyümüz işi heç vaxt qarşılıqsız qoymur. Yəni, həqiqətən Allah Teala-ya biz bir addım geçsək, Allah Teala həqiqətən bizi heç vaxt çətinçiliyə düşarçılığı, yəni düşar eləməz. Heç bir çətinliyə biz düşar olmarıq. Məsələn, biz birçox Quran ayətlərinə baxanda Allah Teala buyurur ki, Ənə Əbrəmu min həblil vərid. Allah Teala Quran-ı Kərimdə buyurur, mən, ey mənim bəndəm, mən sizə o qədər yaxınam ki, mən sizin boynunuzun şah damarından sizə yaxınam. Niyə məndən qaçırsam? Bəzən insanlar olur, bəzən görürsən Allahdan istəyir, Allaha dua eləyir, bəzən onun hacətləri təbiidir ki, qəbul olmur. Yəni, Allahdan istədiyi şey hasil olmayanda təbiidir ki, o Allahdan qaçır. Və Allah Teala buyurur ki, ey mənim bəndəm, məndən nə qədər qaçsan da qaç, amma bir onu yadında saxlaşın, mən sənə o qədər yaxınam ki, sənin boynunun şah damarından sənə yaxınam. Niyə məndən qaçırsan, niyə məndən istəmirsən? Təbiidir ki, bir çox hədislərimizdə də var ki, qiyamətin günündə Allah Teala tərəfindən insanlara xitab olacaq ki, sən yalancısan, sən kazibsən, sən yalancısan.
sual olunacaq qiyamətə ki, Xudayəm, mən nə dedim yalancı oldun? Xitab olunacaq ki, Fatiha surəsini ki, biz namazda hər gün ki, qeyd edirik. Deyirik ki, İyyəkə nə'budu və İyyəkə nəstəyin. Yəni, mənası budur ki, Xudayə, yalnız sənə ibadət edirəm. Xudayə, yalnız səndən köməklik diləyirəm. Yəni, bax, bu sözü biz dediyimizə görə, yəni, yalnız, orada bir yalnız sözü var. İyyəkə nə'budu, Xudayə, yalnız sənə ibadət edirəm. Və İyyəkə nəstəyin və yalnız səndən köməklik diləyirəm. Deyir, qiyamətdə bizə xitab olunacaq, o müəyyən insanlara xitab olunacaq ki, sən yalancısan. Niyə? Sən özün deyirdin ki, hər gün gündə 5 dəfə namaz qılırdın və ya 3 dəfə namaz qılırdın, namaz üstündə deyirdin ki, yalnız səndən köməklik diləyirəm və yalnız səndən istəyirəm. Niyə mən oğlu ola başqasından gedib köməklik diləyirsən? Bax, məsələ budur. Ona görə, yəni, hər bir insan təbiidir ki, Allahdan köməklik diləməlidir, yəni Allahdan istəməlidir. Yəni, Allahımız olan yerdə biz təbiidir ki, biz gedib başqasından kömək diləməyimiz həqiqətən Allaha da xoş getməz. Çünki Allah Taala bizə bu qədər yaxınkən, Allah Taala bizə bu qədər dost olaraq, bizə bu qədər yaxındır, həqiqətən bizim dostumuzdur. Yəni, dar günümüzdə biz həqiqətən qaçırıq Allahın hüzuruna. Yəni, bir çox rəvayətlərimizdə var ki, insanın çətin günləri olan bir zamanında, elə ki, bir insana sıxıntılar üz gətirdi, bir çox rəvayətlərimizdə var ki, və Quranın özündə ayəmiz var ki, Allah Taala buyurur, mən Quranı sizin üçün şəfa qərar vermişəm. Və huva şifa un və rəhmətun lil aləmin. Mən Quranı sizin üçün şəfa qərar verdim. Bir dəstəmaz al, gəl otu Allahın, Allah tərəfindən nazil olan səmavi bir kitabdır. Gəl otu bir səmavi kitabı, bir aç Quranı qabağıva, qarşıva aç və ondan ən azından elə bir nəzər eləməyin özünə, özü bir insana bir stimul verir. İnsana bir, ən azından bir sakinlik verir. Quranda ayəmiz var, Allah Taala buyurur ki, əla bi zikrillahi tətmə innəl qulub. Buyurur ki, mənası budur ki, Allah Taala buyurur, insan nə zaman qəlbləri aram olar? Bəzən görürsən, müəyyən insanlar var ki, həyatda, yaşam tərzində insanlar görür ki, tədircindir, məsələn, çox özündən çıxıb, məsələn, vahid bir fikri yoxdur, rahat bir yerdə dura bilmir. Niyə bu cürdür? Çünki Allah sevgisi yoxdur, Allahı zikr eləmir. Ona görə Quranda Allah Taala buyurur, məni zikr eləməklə sizin qəlbləriniz aram olar. Təbiidir ki, insan Allahı zikr eləməlidir. Harda olursan ol, hətta yatanda da, oturanda da, duranda da, uzananda da, hər bir anımızda biz gələk Allahı zikr eləyək. Allahı zikr eləsək, o insanın qəlbi aram olar. Baxın, siz biz nəzər eləyəndə görürük ki, ümumiyyətlə o insanlar ki, Allaha yaxın gəlir, Allahla olur, yəni ibadət eləyən insandır, təqva əhlidir, biz baxırıq görürük ki, heç vaxt onda narazılıq hissi yoxdur. Yəni o insanlar sanki qəlb rahat olur. Qəlb rahatdır. Təbiidir ki, Quranın öz təbiri ilə desək, əla bi zikrillahi tətmə innəl qulub. Allah Taala buyurur, məni zikr eləyin ki, sizin qəlbiniz aram olsun. Yəni məni hansı qəlblər ki, məni zikr eləmirsə, o qəlbdə aramlıq olmaz. Yəni o qəlbdə sakitlik olmaz. O insan tədricin olar. O insan hey ora bura qaçar. Daima o tərəf bu tərəfə qaçar ki, nə isə o sakitliyi, əminamazlığı qəlbində piyada eləsin. Amma onu da eləyə bilmir. Niyə? Çünki Allahı zikr eləmir axı. Allahı zikr eləmək nədir? Təbiidir ki, bir çox rəvayətlərimizdə var ki, Allahı bir çox vasitələrlə biz zikr eləyə bilərik. Təbiidir ki, deyə bilərik la ilahə illallah. Rəvayətlərimizdə var ki, peyğəmbərimizdən bir hədis var. Buyurur ki, hər kəs la ilahə illallah zikrini xalis niyyətlə dilinə gətirsə, buyurur ki, behişdə daxil olar. Cənnətə daxil olar. Təbiidir ki, indi bəzən bizə də suallar ünvanlanır ki, məsələn, bir dənə zikri deməklə insan məcər cənnətə daxil olar. Təbiidir ki, la ilahə illallah sözü xırda bir söz deyil ha. La ilahə illallah sözü həqiqətən mənası budur ki, yəni Allah Taala təhdi və şərici yoxdur. Hər kim, hər gün, yəni bir insan hər gün la ilahə illallah zikrini xalis niyyətlə desə, bunu mən demirəm, Peyğəmbərimizin sözüdür, rəvayətlərimizdə var ki, cənnətə birbaşa daxil olar. Yəni sorğu sualsız cənnətə daxil olar. Yəni niyə daxil olar? Çünki Allah Taala buyurur ki, yəni bu insan başa düşür ki, Allah təhdi şərici yoxdur. Yəni xalis niyyətlə deyə. Yoxsa la ilahə illallah deyə və gedə kənarda Allahdan başqa bir sanki bir varlıq kimi gedə başqa bir işlə görə, təbiidir ki, bunu Allah qəbul eləməz. Allahın əmri ilə insanın həm önündə həm də arxasında daim onunla birlikdə olub onu qoruyan mələklər vardır. Həqiqətən də insanlar nəfslərində olanı dəyişmədikcə, Allah da onlarda olanı dəyişməz. Əgər Allah hər hansı bir qövmə pislik etmək istəsə, heç nə onun qarşısını ala bilməz. Onların ondan başqa ixtiyar sahibi yoxdur. İldırımdan qorxasınız və yağışın yağmasına ümid bəsləyəsiniz deyə sizə şimşək göstərən və yağış dolu ağır bulutları var edən odur. Hədisdən də bizə aydın olur ki, hər bir insan dünyasını dəyişən anında da belə la ilahə illallah deyir. Allah o kəlməni dilimizə nəsir cəməsin.
Sahib müəllim, insan qəlbində Allaha qarşı məhəbbət olmadan, insan keçən verişimizdə də qeyd etmişdik biz bunu, insan heç nəyə nail ola bilməz. Qeyd etdiyiniz şey, hər bir şey Allah tərəfindən idarə olunur, Allah tərəfindən bizə yol göstərilir. Sadəcə olaraq yerdəki insanlar da Allahın bir rəsulu deyək ki, yəni bir səbəbkardır. Hansısa bir işi bizə köməkli eləməkdə Allah həmən insana bir qəlbinə rəhim salır, bir hökm salır, bir məhəbbət salır, bir istək salır ki, yəni bu insana köməkli elə. Və digər bir insan görürsünüz ki, qəlbində Allaha o qədər məhəbbət, o qədər sevgi yaranır ki, bir canımı belə bu vətən üçün fəda etməyə hazıram. Biz bilirik ki, biz məhərrəmlik ayındayıq, hal-hazırda həm də şəhidlər ayıdır deyək ki, yəni bu Allaha məhəbbət olmadan, Allaha sevgi olmadan, Allaha inam olmadan əsas məsələ odur ki, insan canını vətən üçün, torpaq üçün fəda edə bilməz. Mənə elə gəlir ki, sahibəm səhv etmirəmsə əgər, Allaha sevgi, Allaha məhəbbətdən əvvəl insan qəlbində bir inam olmalıdır Allaha qarşı. Allaha inam olarsa, o zaman sevgi yaranır. Belə bir sual vermək istəyərdim sizə. Şəhidlik məqamı Quranda necə dəyərləndirilib? Çox düzgün vurğuladınız. Ümumiyyətlə, məhərrəmlik günlərindəyik, yəni məhərrəmlik ayındayıq. Təbiidir ki, bu ayda biz bu günləri təbiidir ki, qeyd elədik məscidlərimizdə, ibadətlərimizdə və ümumiyyətlə, bütün yerlərimizdə, bütün bölgələrimizdə təbiidir ki, bu məhərrəmlik ayı qeyd olundu, yəni məscidlər daxilində qeyd olundu. Bəli, şəhidlik ümumiyyətlə, çox böyük bir məqamdır. Yəni, Allah Taala şəhidə elə bir məqam verir ki, o məqamın, o mərtəbənin, yəni o yerin həqiqətən əvəz edici bir yeri yoxdur, bir məqamı yoxdur. Təbiidir ki, bu şəhid, şəhidlik Quran-Kərimdə çox böyük bir fəzilətli bir məqam olaraq qeyd olunur. Allah Taala Quran-Kərimdə buyurur ki, Allah yolunda ölənlərə, yəni öldürülənlərə heç vaxt ölü deməyin. Onlar diridirlər. Və la təqulü limən yuqtəli fi səbilillah əmvatə bələhya. Onlar diridirlər, sadəcə biz onları görmürük. Yəni, biz ümumiyyətlə şəhidlik, deyərik, məsələn, bu ayda təbiidir ki, məhərrəmlik bildiyimiz kimi Ərəb tarixi ilə 1442-ci il başa çatdı, təbiidir ki, 1443-cü il qədəm qoymuşuq və 1443-cü ilin Ərəb tarixi ilə, yəni qəmərə tarixi ilə birinci ayı Məhərrəm ayıdır. Məhərrəm ümumiyyətlə nə deməkdir? Mən istəyirəm bir izah verəm, bizi izləyən tamaşaçılarımız da ən azından bir mariflənsinlər. Təbiidir ki, Məhərrəm yəni haram olunmuş, yəni haram olunmuş bir mənasına gəlir. Yəni, niyə bunun adı məhram olunmuş ay nəzərdə çarpılır, yəni nəzərdə tutulur? Təbiidir ki, bizim Quran-ı Kərimdə ayəmiz var ki, Allah Taala buyurur ki, bizim 12 ayımız var. Və 12 ayların içərisində 4 dənəsi haram aylardan biridir. Yəni 4-4-ü haram aydır. Onlardan da biri məhərrəm aydır. Bu aya niyə deyirlər haram ay? Çünki bu ayda Peyğəmbərin də dövründə bu cür idi ki, ümumiyyətlə bu aylarda adətən o qədər müharibələr olurdu ki, Peyğəmbərimizin bu dövründə, yəni Allah tərəfindən ayə nazil oldu ki, ey Peyğəmbər, bax bu 4 dənə ayımız haram aylardır. Onlardan biri məhərrəm aydır. Yəni Allah Taala istəyirdi ki, yəni bax bu aylarda qan tökülməsin. Təbiidir ki, şəhidlik biz məqamına gələndə biz görürük ki, həqiqətən Allah Taala şəhidə o qədər məqam verir ki, şəhidlərin, yəni biz şəhidliyi təbiidir ki, biz baxırıq İmam Hüseyn əleyhissalamdan görürük. Yəni bu ayın şəhidi İmam Hüseyndir. Təbiidir ki, bizim vətən müharibəsində olan şəhidlərimiz də var. Təbiidir ki, Allah Taalanın arzumuz budur ki, Allah Taala bu şəhidlərimizi, yəni bu 44 günlük Azərbaycan şəhidlərimizi və 44 günlük vətən müharibəsində şəhid olan balalarımızı Allah Taala İmam Hüseynə qonaq versin. Amin. Həqiqətən şəhidlik fəziləti məqamı çox fəzilətli bir məqamdır. Rəvayətlərimizdə var ki, Allah Taala şəhidə o qədər bir fəzilətli məqam verir ki, qiyamətin günündə şəhid olan bir insan özü ilə bərabər 40 nəfəri və ya bir rəvayətdə də var ki, 70 nəfərin əlindən yapışıb cənnətə daxil edəcək. Yəni bu qədər fəzilətli bir məqamdır. Təbiidir ki, biz görəndə biz görürük ki, həqiqətən İmam Hüseyn əleyhissalam niyə yaddan çıxmır? Təbiidir ki, Peyğəmbər nəvəsidir. Peyğəmbər nəvəsi olaraq niyə yaddan çıxmır? Ona görə yaddan çıxmır ki, bax elə bizim mövzumuza birbaşa əlaqəsi olan bax bu mövzudur ki, ixlas niyyətlə getdi. Yəni xalis niyyətlə, yəni sırf Allaha xatir qiyam elədi. Niyə qiyam elədi? Çünki təbiidir ki, İslam dini aradan gedirdi. Yəni bilirsiniz ki, o dövrdə Yezid var idi. Maviyanın oğlunun adı Yezid idi. Yezid İmam Hüseyn əleyhissalamın zamanında idi. Yezid elə bir şəxs idi ki, təbiidir ki, bütün İslami qanunları ayaq altına qoymuşdu. Yəni məsciddə bir çox
olmayan hadiseleri bu məsciddə eləyirdi. Ve elədiyine göre de tabii ki İmam Hüseyin Aleyhisselam bunun karşısında qiyam elədi ve burada eşk var idi, məhəbbət var idi, ilahi bir eşk məhəbbət var idi ki, bu eşk məhəbbət gətirdi Kərbəla hadisəsində İmam Hüseyin Aleyhisselamı şəhid elədi. Yani İmam Hüseyin Aleyhisselam özü bilirdi ki şəhid olacaq, tabii ki şəhid olacaq. Mən baxın bir Kərbəla hadisəsindən bir rəvayət demək istəyirəm. Baxın, eşk sərhəd tanımaz. Yani eşkin, məhəbbətin Allah'a, təbiidir ki, bir çox şeylərə eşk ola bilər. Məsələn, insan dünya malında istəyə bilər, insan dünyaya məhəbbəti ola bilər, Allah'a sevgisi ola bilər, övladlarına məhəbbəti ola bilər. Bir çox şeylərə məhəbbət var, amma bunların sevginin, bu məhəbbətin başında duran Allah'a sevgi olsa daha gözəl olar. Yani o qalıcıdır. Allah'a sevgi olsa ne olar? Təbiidir ki, aradan getməz. Bunun bariz nümunəsi Peyğəmbərin nəvəsi İmam Hüseyin Aleyhisselamdır. Baxın, 1443-cü ilə daxil olmuşuq, 14 əsr yarımdır, artıq İmam Hüseyin Aleyhisselam heç vaxt yaddan çıxmır. Neçə əsrlərdir? Neçə əsrlər, 14 əsr yarımdır ki, İmam Hüseyinin adı heç vaxt dillərdən getmir. Görürsünüz, hər il Məhərrəm ayı olanda təbiidir ki, bütün insanlar yəni İmam Hüseyini yad eləyir. Yəni bu bir nəfərin, bir ərəbin dünyasını dəyişmək kimi qeyd olunmamalıdır. Və bunu da mən buradan xüsusilə vurğulamaq istəyirəm. Əgər bir insan, deyək ki, bir imam içi şəhid olub, təbiidir ki, biz onu nəzərdə tutmamalıyıq ki, biz elə ancaq və ancaq ağlayaq. Xeyr, İmam Hüseyin məktəbi, yəni belə desək, ümumi anlamda desək, Kərbəla məktəbi böyük bir məktəbdir. Yəni Kərbəla məktəbi nə deməkdir? Təbiidir ki, mən bunu xüsusilə vurğulamaq istəyirəm. Siz şəhidlik mövzusuna toxundunuz, çox gözəl qeyd elədiniz. Təbiidir ki, bax, Kərbəla məktəbinin daxilində eyni zamanda şəhidlik var. Bu bir mövzudur. İmam Hüseyin Aleyhisselamın məktəbi böyük bir məktəb olduğuna, bax burada qeyrət məsələsi var. Və eyni zamanda burada şücaət məsələsi var. Vətənə məhəbbət var, torpağa məhəbbət var, anıya məhəbbət var. Bunların içərisində, yəni Kərbəla məktəbi, bax bunların hamısı içərisindədir. Yəni tənha o demək deyil ki, biz oturaq İmam Hüseyin Aleyhisselama, yəni sırf ağlamaq. Bu bir yoludur. Yəni biz baxanda həqiqətən görürük ki, bax bizim şəhidlərimiz, 44 günlük vətən müharibəsində olan şəhidlərimiz, övladlarımız, balalarımız öz canlarından keçdilər. Təbiidir ki, niyə? Çünki getdilər torpaqlarımızı almağa. Yəni torpaqlarımızın bir qarışını belə yağı düşməndə qoymadılar. Yəni bunun özü böyük bir məktəbdir ki, təbiidir ki, Allah Taala hər adama onu qismət eləməz. Yəni mən bir hadisəni mən rəvayətə qeyd eləmək istəyirəm. Baxın biz Kərbəla hadisəsinə baxanda biz görürük ki, Həbib ibn Məzahir adında bir nəfər var idi. Bir yaşlı bir kişi idi. İki rəvayətdə var ki, iki rəvayət olunur onun barəsində. Bir rəvayətdə budur ki, Həbib ibn Məzahir Kərbəla hadisəsində 72, bir rəvayətdə də var ki, 95 yaşı var idi. Baxın, niyə deyirik eşq sərhəd tanımaz? Mən bunu qeyd eləyəcəm söhbətimin əsnasında. Həbib ibn Məzahir rəvayətlərimizdə var, deyir, oturmuşdu, qədim dövrlər ərəblər saqqalına həna qoyardı. Deyir, oturmuşdu, saqqalına həna qoyurdu, bir zaman gördü ki, bir məşrub gəldi, bir qasid bir məşrub gətdi. Deyir, xanımı da yanındaydı. Sual elədi ki, bu ey Həbib ibn Məzahir, böyük bir ziyarətgahda bir qəbri var, Kərbəla torpağında böyük bir ziyarətgahda bir qəbri var onun. Deyir, sual elədi ki, bu məşrub sənə kimdən gəlib, dedi ki, bilmirəm. Dedi, aç bir oxu gör, açdı gördü ki, yazıb Əli oğlu Hüseyndən Həbib ibn Məzahirə bir məşrub. İstəyirsən mənə kömək eləməyə, gəl Kərbəlaya. Bunu yazıb və göndərib Həbib ibn Məzahirə. Həbib ibn Məzahir kim idi? Mən istəyirəm bir bunun barəsində bir araş verəm. Həbib ibn Məzahir tarixdə böyük şəxsiyyətlərdən biri olub, ələxüsus Peyğəmbərin dövründə də olub. Yəni Peyğəmbərin dövründə olub müharibələrində iştirak edib bu şəxs. Ondan sonra növbə çatıb İmam Həsən Əleyhissəlamın zamanında olub müharibələrində iştirak edib. Sonra növbə çatıb İmam Həsən Əleyhissəlamın zamanında olub, yəni Peyğəmbərimizin nəvəsi İmam Həsənin zamanında olub və onun da döyüşlərində iştirak edib. İndi növbə çatıb İmam Hüseynin dövrünə. Məşrubu oxudu, istədi bir xanımını imtihan eləyə. Dedi, Hüseyndən bir məşrub gəlib mənə, məni dəvət eləyir Kərbəlaya. Dedi, səni dəvət eləyir, get cinən, get Zəhra balasına, Əli övladına kömək elə. Dedi, xanım, mən getsəm, sən əziyyət çəkəsən. Təbii ki, müharibənin, hər birimiz bilir ki, müharibənin fəsadları ağırdır. Çox ağır fəsadları var. Təbii ki, can itkisi olur, insanların mal itkisi olur, təbii ki, ayrılıq olur. Ümumiyyətlə, çox çətindir. Müharibə yəni asan deyil. Təbii ki, asan olsaydı, yəni bütün dünya dövlətləri böyük. Bugünkü günümdə görürsünüz ki, müharibədən qaçırlar. Nəhayət, istədi bir xanımın imtihan eləsin. Xanımı dedi, istəyirsən, get cinən. Dedi, get Zəhra balasını tənha qoyma. Həbib ibn Məzahir durdu gəldi Kərbəlaya. Deyir, Kərbəlaya daxil olanda gördülər ki, bütün ordu, bütün qoşun hamısı gedir Yezidin tərəfinə, amma
bir nəfər, heç kim İmam Hüseyin Aleyhisselamın tərəfinə getmir. Təbii ki, bilirsiniz ki, İmam Hüseyin Aleyhisselamın köməyi çox az idi. Nəhayət gəldi İmam Hüseyin Aleyhisselamın, yəni xeyməsində oturdu, İmam Hüseyin Aleyhisselam bir bayrağı verdi Həbib ibn Məzahirə və İmam Hüseyin Aleyhisselamın tərəfindən ilk şəhid olan Həbib ibn Məzahir oldu. Yaşlı bir kişi idi. Baxın, niyə deyirik eşq sərhəd tanımır? Bəli. Yəni Allaha məhəbbət olsa, Allaha sevgi olsa, bu yaş tanımaz ki. Tanımaz. Yəni fərq eləməz, istəyir yaşlı ola, istəyir cavan ola, istəyir uşaq ola. Bu bir növü, bir nümunə çəkdim. İkinci nümunə budur ki, məsələn, İmam Hüseyn əleyhissalamın övladı Kərbəla hadisəsində 6 aylıq bir körpəsi var idi ki, Əli Yəsar idi adı. O da gəlib İmam Hüseyn əleyhissalama köməyə. İndi sual oluna bilər ki, bu 6 aylıq körpə nə cür İmam Hüseyn əleyhissalama köməyə gəlmişdi? Təbiidir ki, bunun da mənəvi cəhətdən özünün bir köməyi var idi ki, İmam Hüseyn əleyhissalam o 6 aylıq körpəni aldı, qaldırdı yuxarı, dedi, mənə rəhm eləmirsiniz, heç olmasa bu balaca bir uşağa su verin. Yəni İmam Hüseyn əleyhissalam bəzən görürsən tarixdə bu ixtilafdır, bəzən müəyyən insanlar var ki, İmam Hüseyn əleyhissalam o 6 aylıq körpəni Kərbəlaya aparmaqda düz iş görməmişdi. Xeyr, bu cür deyil. Bəlkə İmam Hüseyn əleyhissalam o 6 aylıq körpəni və ailəsini, əhli əyalını ona görə Kərbəlaya aparmışdı ki, həqiqətən Kərbəlada artıq bütün insanların artıq boynundan düşsün o məsələ. Yəni hamı bilsin ki, artıq bu Yezidin qiyamı, yəni İmam Hüseyn əleyhissalamı şəhid eləməkliyi, peyğəmbərin nəvəsini şəhid eləməyi tənha bir ərəbin şəhid olması deyil. Bəlkə bütün insanlığa, bütün qadınlığa, bütün uşaqlara olunan zülümdür. Bunu istədi İmam Hüseyn əleyhissalam aşsın, aşlara çıxasın və bunu da təbii ki, bazardı. Yəni, bax, bunların hamısı Allah sevgisinə olduğuna görə, təbii ki, görürsünüz ki, 14 əsrdə yaddan çıxmır. Yaddan çıxmır. Xalis niyyətlə gəlib. Yəni, İmam Hüseyn əleyhissalamın nə məqam üstündə gəldi Kərbəlaya. Yəni, istəsaydı oturardı, Məkkədə oturardı, Kəbə evində oturardı və heç müharibə də aparmazdı və müharibə də gəlməyərdi və sadəcə, heç belə deyim ki, yəni, öz əhli əyalından da keçməzdi və öz canından da keçməzdi idi. Amma niyə canından keçdi? Çünki Allaha xatir idi. Yəni, Allaha sevgisi var idi. Yəni, Allaha xalis niyyətlə gəlmişdi və Allaha sevgisi var idi. Mən bir tariximizdən bir demək istəyirəm. Baxın, buyurun. Biz tarixdə bilirik ki, Leyli Məcnun poeması var. Bilirik də tariximizdə bəli. Leyli Məcnun operası da var bu barədə. Leyli Məcnun hadisəsini biz bilirik. Mən istəyirəm bizi izləyən tamaşaçıların diqqətinə çatdırım. Leyli, ümumiyyətlə Məcnun Leylinin dərdindən çox ölürdü. Bilirsiniz ki, həddindən artıq məhəbbəti çox idi. Hətta tarixçilərimiz gözəl bilər, tarixdə yazır ki, Leyli bir o qədər də gözəl deyildi. Həqiqətən, Leylinin bir o qədər gözəlliyi də yox idi və hətta tarixdə belə bir mən rastıma gəlib və oxumuşam, şahid olmuşam ki, yazır ki, Leylinin hətta danışığında bir qüsur var idi. Yəni, danışanda bir qüsurla danışırdı. Nəhayət, amma Məcnunun gözündə təbiidir ki, Leyli idi. Da. Amma deyir, nəhayət bilirsiniz ki, Məcnunun adını qoymuşlar, dəli deyirdilər, divanə deyirdilər, deyirdilər ta sən o qədər Leyliyə məhəbbətin var ki, ta sənin məhəbbətin bizi yordu. Bizi yordu, əldən saldı, ta bu qədər məhəbbət olmaz ki. Deyir, nəhayət, rəvayətlərimizdə var ki, deyir, bir gün gəldilər Məcnunu, insanlar yığışdılar, bir araya gəldilər. Gəldilər Məcnunu götürdülər, gətirdilər Allahın evinə, Kəbə evinə. Dedilər, ey Məcnun, gəlmişik sənin bir yanıva bir şeyə. Dedi, nədir? Dedi, gəlmişik bir məsələyə yanıva ki, gəl Kəbə evinə gətirmişik səni, əlavə vur Allahın evinə, denən Xudaya, ey mənim Allahım, sənə ant verirəm bu müqəddəs evi və xatir, Leylinin məhəbbətini mənim qəlbimdən çıxart. Biz də rahat olaq da bu məhəbbətdən. Allahdan istəcindən Allah bu məhəbbəti sənin qəlbindən çıxartsın. Dedi, baş üstən, deyərəm. Gəldi Allah evinə, Kəbə evinin yanına, əlin vurdu Allah evinə, dedi, Xudaya, ey mənim Allahım, sənə ant verirəm bu müqəddəs evi və xatir, Leylinin məhəbbətini mənim qəlbimdə biraz da çoxalt. Dedilər axı, ey Məcnun, biz səndən söz danışdıq, biz səndən şək kəsdik. Dedi, axı, sevirəm axı, özümdən asılı deyil. Bu məhəbbət mənim qəlbimdədir, bunu Allah Taala bu mənim qəlbimdə qoyub. Axı, sevirəm axı, məhəbbətim var. Baxın, sevgi budur, Allaha sevgi budur, məhəbbət budur. Yəni, biz nə qədər istəsək də, təbiidir ki, bir insanın, mən öncə bir hədisdə qeyd elədim ki, əgər bir insan həqiqətən bütün əməllərini, bütün işlərini xalis niyyətlə Allaha xatir, yəni sırf Allaha xatir, başqa kəsə yox, Allaha xatir əncam versə, ibadətlərini, itaətlərini Allaha xatir əncam versə, təbiidir ki, rəvayətlərimizdə var ki, Allah Taala buyurur, mən bunun qəlbində hikmət çeşmələrini açaram.
Hikmət çeşmələrini açaram, bu insan heç vaxt çətinçiliyə düşər olmaz. Amma bugün çox insanlarımız başı görsən Allaha tərəf gəlmir və amma həyatından da gileylidir və şikayət edir ki, Allah məni niyə belə çətinliyə salır? Bəlkə də bunun bir fəlsəfəsi var, təbiidir ki, bəlkə də yox, mən bunu birbaşa demək istəyirəm ki, altıncı zaraq qeyd eləmək istəyirəm ki, həqiqətən Allaha sevci olsa, Allaha xalis niyyətinə, məhəbbət olsa, sizi inandırırım ki, Allahın heç bir bəndəsi çətinçiliyə düşər olmaz. Əgər Allah Taala birini çətinçiliyə salırsa, bunun özü də bir xoşbəxtçilikdir. Xoş o insanın halına ki, Allah Taala onu çətinçiliyə salır ki, Allah Taalanı dərk eləsin və qayıtsın Allah yoluna. Sahibəm, son olaraq nə deyə bilərik? Onu demək istəyərdim ki, təki qəlbimizdə Allah məhəbbət olsun. Bəli, Allah Taala eyni zamanda o məhəbbəti, Allaha olan o sevgini, o məhəbbəti yetər ki, bizim qəlbimizdən çıxarmasın. Mən buradan da xüsusilə dua eləmək istəyirəm. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. İstər Kərbəla şəhidləri, istər Azərbaycan şəhidlərimizə qəlbə rəhmət eləsin və həmsinin qazilərimizə Allah Taala şəfa versin inşallah. Yəni şəhidlərimizin haqqı ödənilməzdir. Təbiidir ki, hər birimizin boynunda şəhid haqqı var. Allah onların hamısının ruhlarını şad eləsin. Sağ olun, çox sağ olun. Və onlar haqlarını bizə halal etsinlər ki, yəni onlar bizlərin yolunda bizi qoruyublar, vətən qoruyublar, torpaq qoruyublar, şəhid olublar və şəhidlik məqamına yüksəliblər. Yəni onlar da qəlblərində Allaha məhəbbəti o qədər olub ki, Allah onları öz dərgahına qaldırdı. Mən sizə bugün bu maraqlı söhbət üçün dərin minnətdarlığımı bildirirəm. Tamaşaçılarımız adından, şəxsən kollektivimiz adından, çünki həmişə çox gözəl mövzulara bir aydınlıq gətirirsiniz. Əziz tamaşaçılarımız, bugün Allah məhəbbətindən, Allah sevgisindən söhbət açdıq. Allah Taala qəlbimizdən Allahın məhəbbətini, Allahın sevgisini heç vaxt əsirgəməsin. Nə iş görürüksə, ya Allah deyib başlayaq. Allah hər birimizə kömək olsun. Elə bu minvalla da mən sizinlə sağollaşıb, Allah amanında deyirəm. De ki, o mənim Rəbbimdir. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Mən yalnız ona təvəkkül edir və ona üz tutub tövbə edirəm. Əgər oxunan bir kitabla dağlar hərəkətə gətirilsəydi və ya onunla yer parçalansaydı və yaxud da onun sayəsində ölülər danışsaydılar, o kitab yenə bu Qur'an olardı. Lakin bütün işlər Allaha məxsusdur.